Şəkər xəstələri erkən yaşda əmək qabiliyyətini itirir. Vaxtında müdaxilə edilmədikdə, şəkərin qanda səviyyəsi nəzarətdə saxlanmadıqda, bu xəstəlik daha çox ağırlaşır və əlilliyə səbəb olur, deyə Profesör Adil Qeybullah Səhiyyə televiziyasında yayımlanan Canlı Həkim Qəbulu proqramında bildirib. Həddən ziyadə aşırı qida qəbulu. Qida qəbulu az hərəkətlik, bütün bunlar sonda gətirib diabetə çıxardır. Yəni, insanlar doyma hissini itirirlər və belə bir mexanizm yaranır ki, artıq insulinə həssaslıq azalır, insulin rezistentliyi yaranır və nəticədə insanlar daim qida qəbul etməyə məcbur olurlar. Professor qida qəbulunda balansın qorunmağın vacibliyinə də diqqət çəkib. Biz gerek hem qida qəbuluna, fiziki aktivliyə, yəni orqanizmə daxil olan və sərf olunan kalori arasında balansa ciddi şəkildə nəzarət etməliyik. Bu balans qorunmalıdır. Əks təqdirdə bədəndə depolanan əlavə qida insulin həssaslığı yaradır deyə Professor Adil Qeybullah bildirib.